Rusiyalı deputat Pavel Antov Hindistan'da məzuniyyətdə olarkən dünyasını dəyişib. Bakupost az xəbər verir ki, bu barədə NDTV telekanalı yerli polisə istinadən məlumat yayıb. Bildirilib ki, 65 yaşlı Pavel Antov'un meyiti şənbə günü otelin qarşısında tapılıb. Polis deputatın otelin 3-cü mərtəbəsindən yıxıldığını bildirib. Məlumata görə, Pavel Antov və daha 3 nəfər turistlər qrupunun tərkibində dekabrın 21-də Hindistanın Orissa əyalətinin Rayagada rayonundakı otelə gəliblər. Dekabrın 22-də dostu Vladimir Bidenov öz otağında ölü tapılıb. Hindistan polisi Antonov'un dostunu itirməsilə barışa bilmədiyi üçün intihar etdiyini bildirir. Qeyd edək ki, Pavel Antov bu yaxınlarda Rusiyanın Ukraynaya hücumlarını tənqid edib və sonradan bu bəyanatından geri çəkilib. Məlumata görə, Pavel Antov Rusiyanın ən zəngin deputatlarından biridir. 2018-ci ildə Forbes onun qazancını 10 milyard rubl qiymətləndirib. 2000-ci illərdə ət və kolbasa məhsulları istehsalı üzrə Vladimir Standart şirkətlər qrupunu təsis edib.